Vaksin vurulan 13 nəfər ifric olub. İsraildə yeni növ koronavirus infeksiyasına qarşı Pfizer vaksini ilə peyvənd olunan 13 nəfər üz ifric olub. Bu barədə The Jerusalem Post İsrail Səhiyyə Nazirliyinin hesabatına istinadən xəbər verib. Nazirlik bildirib ki, üz iflici olanların sayı daha çox ola bilər. Qeyd edək ki, ötən ilin 20 dekabr tarixində İsraildə yeni növ koronavirus infeksiyasına qarşı kütləvi vaksinasiya prosesinə başlanılıb. İlk olaraq İsrailin baş naziri Benjamin Netanyahu peyvənd olunub.